Dəqiqlik hər zaman operativlikdən üstündür. Bu, jurnalistikanın vicdanlı, tərəfsiz olmaq kimi heç vaxt güzəştə gedilməyən əsas prinsipidir. Fərqi yoxdur informasiya hansı mediumda yayılacaq, TV, radio, çap və ya onlayn. Məlumatın yoxlanılması. Dəqiqlik niyə bu qədər vacibdir və nəyə diqqət edək? 1996-cı ildə Amerika Birləşmiş Ştatlarında Cənnət itirildi sənədli filminin filmmakerləri 3 yeniyetmənin məhkəmə prosesini izləyirlər. Yeniyetmələr 3 azyaşlını zorlayaraq öldürməkdə ittiham edilirlər. İttihamların əsasında onların gotik üslubunda qara geyinməsi, uzun saç saxlaması, divarlara ölüm yazması dayanır. Məhkəmə boyunca qərəzi, ön yarğını yayaraq insanları yönəltməkdə medianın da rolu az olmur. Filmdə xüsusi diqqət edilən məqam medianın faktları yoxlamadan, danışmaq haqqı vermədən yeniyetmələri təqsirləndirməsidir. Gənclər həbs edilir, günahsız olmaları 18 il sonra sübuta yetirilir. Dəqiqlik təkcə medianın reputasiyasını güvəndə saxlamaq üçün vacib deyil, həm də insanları basqılardan, hədəfdə olmaqdan qorumaq üçündür. Amerika Press İnstitutu yazır ki, Chicago təqsirsizlik layihəsinin prezidenti David Protes və tələbələri 5-i ölüm hökmü almış 12 günahsız dustağın azad edilməsinə nail olublar. Protes bu uğurlu nəticəni jurnalistika təhsilinə də tətbiq edib. Tələbələrinə faktların yoxlanmasının vacibliyini belə öyrədir. Zənn et ki, heç nə doğru deyil. Birbaşa mənbəyə get. Yalnız rəsmilərin açıqlaması ilə kifayətlənmə. Hər bir əsası incələ, sistemli ol. Dəqiqliyini yoxlamaq üçün məlumatın hansı mənbədən alınmasına fikir vermək lazımdır. Amerika Press İnstitutu mənbələri konsentrik çevrələrlə təsnifatlandırır. Konsentrik çevrələr eyni mərkəzli olub, bir-birinə daxildən yaxud xaricdən toxuna ya da toxunmaya bilər. Ən daxildə yerləşən çevrə birinci mənbədən birbaşa alınan informasiyadır. 2015-ci ilin mayında Binəqədi rayonunda yanan bina qarşısındakı jurnalistlər suallarına cavabları müşahidə ilə ya da ora toplaşan sakinlərdən, rəsmilərdən birbaşa ala bilirdilər. Mərkəzi çevrə ikinci şəxsdən alınan məlumatdır. Tutaq ki, yaxınlıqdakı küçədə reportaj hazırlayırsınız və kimsə qaça-qaça gəlib bina yandığını deyir. Kənar çevrə üçüncü şəxsin verdiyi informasiyadır. Facebookda biri yazır ki, Binəqədidə bina yanır. Kənar çevrə bəzən 4-cü, 5-ci mənbəyə gedib çıxır. Məsələn, Instagram istifadəçisi yazır ki, dostumun bibisi oğlu yaxınlıqlarındakı binadan tüstü çıxdığını görüb. Jurnalist yalanla daha çox 2 və 3-cü çevrələrlə işləyəndə rastlaşır. Yaxın çevrədən alınan məlumat da heç də həmişə doğru olmur. Məsələn, 2 gün əvvəl işdən çıxarılmış prokurorun həyat yoldaşı jurnalistə zəng edib deyir, prokuror özünü öldürdü. A mediası xəbəri istinadsız yoxlamadan başlığa çıxarır. Prokuror özünü öldürdü. Niyə belə yazmaq olmaz? Jurnalist yalnız özünün gördüyü hadisəni tam əmin olduqdan və dəqiqliyini bir neçə dəfə yoxladıqdan sonra şühudi keçmiş zamanda verə bilər. Feilin bu zamanı hadisəyə birbaşa şahidlik etdikdə, gözlə görüldükdə istifadə olunur. Etdi, oldu, getdi, öldü demək hadisəyə şahid olmaqdır. Hələ polis və istintaq açıqlaması olmadan jurnalist özü oradaymış kimi yazı yaza bilməz. Hələ başlığa bu cür yanlış cümləni çıxarmaq yol verilməzdi. Bəlkə prokuroru kimsə öldürüb? Amerika Press İnstitutunun yazdığı kimi, qeyri-dəqiq ehtimallar üzərində qurulan mövzu tədricən dağılmağa məhkumdur. Epizodun sualı: Sizcə məlumatın dəqiq verilməməsinin fərdi və cəmiyyət olaraq hansı fəsadlar ola bilər?